Verilmiş cümləni cümlədə fəlsəfə tərkibi ayrıca cümlə zövüdüdür yoxsa deyil? Lazım idi. Nə? Adamı cəzalandırmaqdı yoxsa işini bacarmayan adam cəzalanır? Bu qanısıdır. Birləşmənin sonunda məsdləri görürsüz. Yəni təsriflənməyən felin şəkilçisini görürsüz. O özündən qabaqki sözlərlə tərkib yaradacaq. Adamı lazım idi deyə bilmədiyiniz kimi. Adamı sözünü izah edir. Bu işini bacarmayan var ha. Bunu da ayrıca təyin götürə bilməyəcəksiz. Necə ki adamı sözü məsllərin tərkibindədir. O cürdə onu onu izah edən sözdə, yəni onu izah edən birləşmə də nə olacaq? O da məsllərin tərkibidir. Qısası adamı cəzalandırmaqı necə bir götürsənsə, işdə bazarmayanda ora qoşulacaqsan. Məslərin, fəlsifətə, feilə bağlama tərkibindən təyin çıxarmaq olmaz. Yaxşı? Yəni hökkə çıxarmaq olmaz element belə şey.